Azerbaycan komandası gün alkışlardır. Qaydalarına görə yol veriləndi və bu yollandı. Artıq xalçıda görürük. Gəlin qızlarımıza ürəkdən uğurlar arzu edək. Ad andare giù con l'ISDN. Azərbaycan komandası. Bəli, biz yerli gimnastlarımızın gözəl çıxışını izlədik. Çox dinamik idi, çox rəngarəng idi. Çox çətin elementlər var idi məncə həqiqətən. Yəni izlədiyim ən çətin çıxışlardan biri deyə bilərəm yəni şəxsən. Bəli, çox maraqlı, fərqli bir kompozisiya.